Pandemiyanın bitme tarixi təyin olundu. Rusiya Kimya Texnologiyaları Üniversitetinin alimləri koronavirus pandemiyasının son tarixini açıqladılar. Azad Qadnas Lenta.ru yayınından xəbər verir ki, onların hesablamalarına görə bu, iyulun sonuna dək baş verəcək. Kommersant qəzeti bildirir ki, mütəxəssislər epidemiyanın sonuna qədər ölkədə 524 min insanı yoluxacağına dair riyazi bir model hazırladılar. Eyni zamanda mütəxəssislər bölgələrdə məhdudiyyətlərin aradan qaldırılması ilə əlaqədar COVID-19'un yayılmasının yeni dalgalarını da istisna etmirlər. Digər bir proqnoz Singapur Texnologiya və Dizayn Universitetinin mütəxəssisləri tərəfindən hazırlanmışdır. Onların hesablamalarına görə vəba yalnız avqustun sonunda bitəcəkdir.